Hər vaxtınız xeyir olsun, bilic qəhrəmanları. Həmişə dediyim kimi, öz gələcəyinizin mimarı siz özünüzsünüz. Bu gələcəyi gözəl inşa etmək ümidi ilə başlayaq dərsimizə. Uşaqlar, biz bugün sizinlə trayektoriya, yol və yerdəyişmə mövzusunun öyrəndiklərinizi tətbiq edin və öyrəndiklərinizi yoxlayın hissəsindəki tapşırıqlara baxacağıq. Bir əvvəlki videoda biz sizinlə yol yerdəyişmə və trayektoriya ilə bağlı mövzu izahına geniş və ətraflı baxmışdıq. Orada bildirmişdik ki, yol yerdəyişmə və trayektoriya bir-birindən nə ilə fərqlənir və hansı xüsusiyyətlərə malikdir. İndi isə onlara uyğun məsələ həllinə baxacağıq. Birinci məsələyə baxaq. M nöqtəsindən N nöqtəsinə aparan yol A nöqtəsində iki qola ayrılır. Ona görə də M nöqtəsindən N nöqtəsinə iki fərqli trayektoriya üzrə getmək olar. Deməli, yollardan biri diametri 8 metr olan çevrənin bir hissəsindən, yəni bax bu hissədən, digər isə tərəfləri 4 metr və 24 metr olan düzbucağının kənarlarından keçir. Yəni bax bu yoldan keçir. Deyir ki, indi hər iki trayektoriya üzrə yolu hesablayın. Deməli, uşaqlar, biz bir dəfə M-dən A-ya, B-yə, C-yə və N-ə gedən yolu bu istiqamətdə hesablayıb tapmalıyıq. Bir dəfə hesabladığımız zaman isə M-dən A-ya, D-yə, yarımçevrə boyunca Y-yə və N-ə gedilən yolu bu istiqamətdə hesablayıb tapmalıyıq. İndi biz məsələ həllini iki yerə böləcəyik və həll edəcəyik. Elə isə keçək həllə. Baxın uşaqlar, deməli, birinci istiqaməti götürək, yəni yuxarıdan getdiyi yolu götürək. M-dən A-ya gəlib. M-dən A-ya qədər gəldiyi zaman yolun uzunluğu nə qədərdir? 10 metr. Üstünə gəlinsin. A-dan B-yə qədər 4 metr. Üstünə gəlinsin. B-dən C-yə qədər 24 metr. Üstünə gəlinsin. N-dən C-yə qədər olan hissəni baxın verməyib, neçə metr olduğu. Amma biz bilirik ki, düzbucağının qarşı tərəfləri bir-birinə bərabər olduğuna görə AB 4 metrdirsə, demək ki, CN də 4 metrdir. Yəni, burada 4 yazacaq. Bərabər olacaq. Onun üstünə 4, 14, 14-ün üstünə 24, 38, 38-in üstünə də 4, 42 metr. İndi isə uşaqlar, keçəyin aşağı hissəyə. Aşağı hissə bəs necədir? Aşağı hissədə M-dən A-ya, daha sonra aşağıya doğru D-yə və yarımçevrə boyunca Y-yə və N-ə gəlir. İndi bir-bir yenə də hesablayaq. İkinci hissəni yazsam. M-dən A-ya qədər 10 plus A-dan D-yə qədər 12 üstünə gəlinsin. Amma D-dən Y-yə qədər olan hissəni verməyin. Amma burada şərtdə verib ki, bizə uşaqlar, baxın, diametri 8 metr olan çevrə boyunca. Baxın, əgər diametri 8 metrdirsə, bəs bu çevrənin onda radiusu niyə bərabər olacaqdır? Diametrimiz 8 metrdirsə, yəni buradan yazın, D bərabərdir 8 metrdirsə, radius bərabərdir diametrin yarısına. Yəni 8-i də böləcəm 2-yə, bu da edəcək 4 metr. Deməli, çevrənin radiusu 4 metrdir. Yaxşı, bunu tapandan sonra mən indi nə edəcəm? Buradakı yarım çevrə boyunca getdiyi zaman getdiyi yolun uzunluğunu tapacam. Baxın uşaqlar, yarım çevrə boyunca çevrənin uzunluğunu biz bilirik ki, L bərabərdir 2 pi R-dir. Amma D-dən Y-yə qədər olan hissəyə fikir versəz, görərsiniz ki, çevrənin 4də bir hissəsidir. Onda nə yazacaq? DY-nin uzunluğu bərabərdir 4də 1 vurulsun ümumi çevrənin uzunluğuna, yəni 2 pi R-ə. Bu da bərabərdir. İndi əlimdə olanların hamısını qoyacağım yerinə. 4də 1 vurulsun. 2 qaldı öz yerində. Pi-nin yerinə nə yazacağım? Bax, burada verilib 3-ü. Vurulsun. Radiusu tapdım ki, 4-dür. 4 metrdir. Bərabərdir. 4-lər ixtisar gedəcək. 2 də 3-ə vuranda edəcək 6 metr. Tapdım ki, D-dən Y-yə qədər olan uzunluq 6 metrdir. İndi davam etdirək məsələmizi uşaqlar.
10 plus 12. Tapdım ki burada yarım çevrə boyunca 6. Üstə gəlin 7-dən n-ə qədər də olan hissə 13. Bərabərdir. Toplasam bunu 10-un üstünə 12, 22. 22-nin üstünə 6, 28 və bu da edəcək 41 metr. Deməli, uşaqlar, tapdım ki, yuxarı istiqamətdə getdiyi zaman çevrənin uzun, daha doğrusu, yuxarıdan getdiyi zaman M-dən A-ya, B-yə, C-yə, N-ə getdiyi zaman getdiyi yolun uzunluğu 42, yarım çevrə boyunca getdiyi zaman isə getdiyi yolun uzunluğu 41 metrdir. İndi mənə deyir ki, uşaqlar, M nöqtəsindən N nöqtəsinə gedənə qədər cismin yer dəyişməsini tapın. Burada verilənləri yadınızda saxlayaq, uşaqlar. Neçə metr tapmışdıqsa, onları qeyd edək. Yəni, yuxarıdan getdiyi zaman 42, aşağıdan getdiyi zaman 41. Digərlərin hər birini siləcəm. İndi deyir ki, B variantını həll edirəm. M nöqtəsindən N nöqtəsinə gedən cismin yer dəyişməsini tapın. Uşaqlar, biz yer dəyişməni tərifini necə demişdik? Demişdik ki, trayektoriyanın başlanğıc və sonunu birləşdirən istiqamətlənmiş düz xətt parçasına yer dəyişmə deyilir. Bax, yəni yer dəyişmə bax budur. İndi mən bu uzunluğu müəyyənləşdirsəm, neçə metrə bərabərdir? Baxaq, 10 metr, 10, buradan yazım qoy, 10, üstə gəlsin. Bir də bax bu uzunluq. Uzunluq nəyə bərabərdir? Qarşısındakı tərəfin uzunluğuna bərabərdir. Yəni 24-ə. Yəni bu da 24-dür. 24 bərabərdir 34 metr. Deməli, tapdım ki, M nöqtəsindən N nöqtəsinə gedən cismin yer dəyişməsi 34 metrə bərabərdir. Belə, indi keçək C variantına. C variantında bizə deyir ki, deməli, hərəkət hansı trayektor üzrə baş versə, cisim daha az yol gedər. Demişdim ki, yadımızda saxlayaq rəqəmləri. Yuxarıda getdiyi zaman öyrəndik ki, yuxarıda getdiyi zaman getdiyi yolun uzunluğu 41, yox 42 metr demişdik. Aşağıdan getdiyi zaman getdiyi yolun uzunluğuna isə 41 metr demişdik. Deməli, hansı yol ilə getsə daha uzun olar? Əlbəttə, yuxarıdan. Ən az yol isə aşağıdan getdiyi zaman 41 metr olur. Həmin yoldur. Və D variantına da oxuyaq. D variantında deyir ki, uşaqlar, M nöqtəsi ilə N nöqtəsi arasında hərəkətin müxtəlif trayektor üzrə baş verməsi yerdəşməyə təsir edərmi? Cavabınızı əsaslandırın. Yəni, deyir ki, mən M nöqtəsindən N nöqtəsinə bu müxtəlif trayektor üzrə gəlsəm, yerdəşməyə bir təsiri olar? Sizcə olar, uşaqlar? Hayır, əlbəttə ki, olmaz. Çünki axı yerdəşmə yalnız cismin başlanğıc və sonundan asılıdır. Yəni, yalnız cismin başlanğıc və sonunu birləşdirən düz xətt parçasıdır. Onun üçün fərqi yoxdur. Cisim yuxarıdan mı hərəkət etdi, yoxsa aşağıdan mı hərəkət etdi? Əsas başlanğıc və sonunu birləşdirəndir. O, hər dəfəsində də eyni nöqtələr olduğuna görə o baxımdan təsir etmir. Daha sonra uşaqlar, indi biz sizinlə keçək öyrəndiklərinizi yoxlayın hissəsinə. Öyrəndiklərinizi yoxlayın hissəsinin birinci tapşırığında bizə deyir ki, yol və yer dəyişmənin oxşar və fərqli cəhətləri hansılardır? Oxşar tərəf ondan ibarətdir ki, uşaqlar, yolun da, yer dəyişmənin də hər ikisinin vahidi metrdir. Amma fərqli cəhət ondan ibarətdir ki, uşaqlar. Biz bilirik ki, yol skalyar cəmiyyətdir. Amma yer dəyişmə vektorial cəmiyyətdir. Skalyar cəmiyyət demişdik ki, yalnız ədədi qiyməti olur, vektorial cəmiyyətlər isə həm ədədi qiyməti, həm də istiqaməti olur. İndi uşaqlar, sizinlə keçək ikinci məsələyə. İkinci məsələdə bizə deyir ki, idmançı A nöqtəsindən çıxaraq əvvəlcə yarımçevrə boyunca B nöqtəsinə, sonra isə, yəni A nöqtəsindən çıxıb, əvvəlcə yarımçevrə boyunca B nöqtəsinə gəlib. Daha sonra ABCD kvadratının BC tərəfi üzrə, yəni daha sonra BC tərəfinə gəlib. Daha sonra isə
Həmin bu C nöqtəsindən yenə də yarımçevrə boyunca D nöqtəsinə gəlmiş olur. İndi bizə deyir ki, uşaqlar, şərtdə qeyd edib ki, radiusu 80 metr, BC tərəfinin uzunluğu 160 metr olarsa, idmançının getdiyi yolu və yerdəşməsini tapın. Gəlin uşaqlar, indi verilənləri biz qeyd edək burada. Radiusu bərabərdir 80 metr yazım. Digər radiusu da burada qeyd edim. 80 metr. BC tərəfinin uzunluğu 160 metrdir. İndi burada 160 metr yazım. 160 metr. Və idmançının getdiyi yolu soruşur uşaqlar. İndi gəlin bir-bir bunları qeyd edək. Uşaqlar, gəlin əvvəlcə sizinlə A-dan B-yə getdiyi zaman getdiyi yolun uzunluğunu tapaq. Qeyd edək. Deməli, A-dan B-yə getdiyi zaman bərabərdir. Biz bilirik ki, A-dan B-yə getdiyi zaman bu cisim yarım çevrə boyunca hərəkət edir. Yəni, yarım çevrə boyunca deyirəmsə, çevrənin uzunluğunun 2də 1 hissəsi deməkdir. Əvvəlində yazacağım 2də 1 vurulsun və çevrənin uzunluğunun düsturu nədir? 2 pi r. Bu da bərabərdir. Verilənləri yerinə qoyacağım. İstəsəm burada 2-ləri də ixtisar edeyim. Yerdə nə qalacaq? Pi r. İndi qoyum yerinə. Pi'miz nə qədərdir? 3. Vurasam radiusumuz da 80. Bu da bərabər olacaq 240 metr. Tapdım ki, deməli cisim A-dan B-yə gələnə qədər 240 metr yol gedir. Daha sonra C-dən D-yə gələnə qədər yenə də yarım çevrə boyunca hərəkət edib. Yenə də burada C-dən D-yə qədər yolu yarım çevrənin düsturundan istifadə edəcəyik. Yenə yazacaq ki, də 1 vurulsun 2 pi r. 2-lər yenə də ixtisar gedəcək. Bərabərdir pi r-ə. Bərabərdir. Pi'miz 3 vurulsun. Radiusumuz da yenə də 80. Bərabərdir 240 metr. Burada yazacağım 240 metr. Və salam uşaqlar. İndi keçək məsələmizə. Deməli, idmançının getdiyi yolu hesablayaq. Gəlin hesablayaq. Tapdıq ki, cisim A-dan B-yə gələnə qədər 240 metr gedib. Yazacağım bura. L bərabərdir 240 plus B-dən C-yə qədər 160 burada var. 160 üstə gəlinsin və C-dən D-yə gedənə qədər də 240 var. 240 bərabərdir. 240-ın üstünə 160 gələndə olacaq 400 və 400-dən 240-ı 640 metr. Tapdım ki, yolumun uzunluğu 640 metrdir. Bəs indi bizdən soruşur ki, yer dəyişməsi nə qədər olar? Baxın uşaqlar, cismin yer dəyişməsi dedikdə biz neyi nəzərdə tutmuşduq? Demişdik ki, cismin başlanğıc və sonunu birləşdirək. Baxın, cismin başlanğıcı bax bu nöqtədir, A nöqtəsi. Bəs sonu nədir? Baxaq, burada cümləyə baxın, D nöqtəsinə çatdı. Yəni, sonu da D nöqtəsidir. İndi, yerdəşmə nə olmalıdır? Bu, başlanğıcla sonu birləşdirən düz xətt. Yəni, bax bu. Demək ki, onda yerdəşməmiz niyə bərabər olacaq? Bu tərəfin uzunluğu. Tərəfin uzunluğu da aşağıda 160 göstərdiyinə görə, deməli, yuxarı tərəfin uzunluğu 160 metrdir. Yerdəşmə, yəni S bərabərdir 160 metr. Yəni, bu şəkildə müəyyənləşdirmiş olduq. Daha sonra keçək indi uşaqlar sizinlə növbəti tapşırığa. Növbəti tapşırıqda bizdən soruşur ki, uşaqlar, Leyla evdən kitabxanaya, oradan da məktəbə getdi. Şəklə əsasən onun getdiyi yolu və yerdəşməni tapın. Deməli, Leyla əvvəlcə evdən kitabxanaya gedib, daha sonra kitabxanadan da məktəbə. Getdiyi yolu tapdığım zaman L bərabər olacaq. Leyla evdən kitabxanaya gedənə qədər 240 metr gedib. Yəni 260 metr daha doğrusu 60 üstünə gəlsin. Kitabxanadan da məktəbə qayıdıb. Fikir versəz burada evdən məktəbə qədər olan yolun uzunluğu var 120. Amma kitabxanadan məktəbə qədər olan yolun uzunluğu yoxdur. Mən bunu tapan zaman niyə edəcəm? Əlbəttə ki, 260-dan çıxaram 120-ni. Niyə çıxdım? Çünki axı burada baxın, fikir verin.
ümumi yol uzunluğumuz var. Bir də buradan bura qədər olan məsafə var, 120. Mən bu uzunluğu tapmaq üçün ümumi yoldan çıxaram məktəbə qədər olan məsafəni. Çıxsam, yerdə qalacaq 140 metr. Deməli, o zaman Leylanın getdiyi yol nə qədər olacaq? Evdən məktəbə, daha doğrusu evdən kitabxanaya qədər getdiyi yol, yəni 260 plus 140 bərabərdir 400 metr. Deməli, tapdıq ki, Leylanın getdiyi yolun uzunluğu 400 metrdir. Bəs yer dəyişməsini hesablasaq nəyə bərabər olacaq? Yer dəyişməni də tapdığımız zaman, yazılanları sileyim. Yer dəyişmə yenə də deyirəm, niyə bərabər idi? Cismin başlanğıcını və sonunu birləşdirən düzxət parçası. Leyla düzdür. Evdən çıxıb gedib kitabxanaya, oradan da qayıdıb məktəbə düzdür. Amma son nöqtəsi məktəb olub, əvvəl nöqtəsi də ev olub. Ev və məktəbi birləşdirən düz xətt parçasının da uzunluğu 120 metrə bərabərdir. Demək ki, yer dəyişməmiz də S bərabərdir 120 metr. Daha sonra B variantını da indi həll edək. B variantında bizə deyir ki, Leyla evə qayıtdıqda onun yer dəyişməsi nəyə bərabər olar? İndi hamısını silim. Baxın uşaqlar, Leyla çıxıb, gedib kitabxanaya, daha sonra oradan məktəbə qayıdıb və yenidən evə qayıdıb. Yəni, çıxdığı yer ev idi, yenidən qayıtdığı yer də evdir. Bu zaman yer dəyişməsi sizcə nəyə bərabər olar? Əlbəttə ki, sıfıra bərabər olar. Çünki getdiyi yer də, başlanğıc da, son da eyni nöqtəyə düşür. Eyni nöqtəyə düşdüyünə görə yer dəyişməsi sıfıra bərabər olur. Sıfır. Belə uşaqlar, ümid edirəm ki, öyrəndikləriniz sizə tam şəkildə aydın olmuş oldu. Yenə də həmişə dediyim kimi, öz gələcəyinizin mimarı siz özünüzsünüz. Bu gələcəyi xoş və gözəl inşa etmək ümidi ilə sağ olun uşaqlar.